Bir vaxtlar qəsəbə sakinləri parklanmaq üçün bu hamama üst tuturlar. Ancaq hazırda bu tarixi abidənin qayğıya ehtiyacı var. Qədim Bərdə rayonunun Şirvanlı kəndində tikilib istifadəyə verilən tarixi hamam son günlərini yaşayır. 18-ci əsrin sonu, 19-cu əsrin əvvəllərində inşa olunan hamam Seyid Heydər tərəfindən tikilib. İki günbəzli hamam o dövrün ən məşhur hamamlarından biri olub. Bir də qədim Bərdə rayonunun, şəhərinin Şirvanlı kəndində yerləşən 18-ci əsrin axırlarına, 19-cu əsrin əvvəllərində inşa olunan bu hamam hardasa qədim tarixə malikdir. Seyid Heydər tərəfindən inşası həyata keçirilibdir. Demək olar ki, hamam iki günbəzlidir, son dərəcə gözəl şəraiti olubdur və bu hamam nəinki Bərdə rayonunda, Bərdə şəhərində əhalinin istifadə elədiyi yer, eyni zamanda kənar ətraf rayonlardan da bu hamamda gəlib istifadə edənlər olubdur. Dövründən məşhur hamamı olan bu abidə istifadə olunan vaxtdan indiyə qədər bir dəfə də olsun əsaslı təmir edilməyib. O dövrlərdə hamamdan qonşu rayonların və ətraf kəndlərin sakinləri də istifadə ediblər. Bu, hardasa bu istifadəyə verilsə, yenidən təmir olunsa, öz əvvəlki görkəminə qayıtsa, sözsüz ki, bundan istifadə eləmək olar və bu əhali üçün də çox maraqlı olar. 19-cu əsrə kimi fəaliyyət göstərən tarixi binanın əsasında təmir ehtiyacı var. Məsələ ilə bağlı Bərdə rayon Regional Mədəniyyət və Turizm İdarəsindən bildirdilər ki, sözü gedən abidə dövlət tərəfindən qeydiyyata alınıb. 3 əsrə yaxın yaşı olan hamamın yenidən bərpası üçün Mədəniyyət və Turizm Nazirliyinə məlumat verilib. Rayonda yerləşən bütün tarixi abidələrin mərhələli şəkildə bərpası nəzərdə tutulub. Cabir Məmmədov, Şamfal Cərloğlu, Səs TV, Bərdə.